Salam, Riyaziyyat və İnformatika müəllimi Hüseynzadə Günay. Bugünkü dərsimiz dəyişəni modul işarəsi daxilində olan sadə bərabərsizliklərdir. Gəlin görək, bu cür bərabərsizlikləri hansı üsullarla həll etmək olar? Bugünkü dərsimizdə biz bu üsulları araşdıracağıq. Bu şəkillə siz artıq tanışsınız. Ədəd oxuna nəzər salsaq, həllər çoxluğunun mənfi 4 və 4 arasında dəyişdiyini görərik. Bu sözlə təsviri riyazi olaraq iki qat bərabərsizliklə ifadə etməyi biz aşağı siniflərdən öyrənmişik. Bu, mənfi 4 və 4 daxil olmaqla onlar arasında qalan bütün ədədlərdir. Belə ki, mənfi 4 kiçik bərabərdir x, kiçik bərabərdir 4. Bu bərabərsizliyi modul vasitəsilə belə yaza bilərik. Modul x kiçik bərabərdir 4. Həndəsi olaraq, hər iki bərabərsizlik 0 nöqtəsindən 4 vahid məsafədə yerləşən nöqtələr çoxluğunu ifadə edir. Bu, mənfi 4-dən böyük və 4-dən kiçik ədədlər deməkdir. Mənfi 4 və 4 arasında yerləşən ədədləri biz aşağıdakı iki bərabərsizliyi həll etməklə də tapa bilərik. Modul işarəsi daxilində dəyişəni olan sadə bərabərsizliklərdən bir neçəsi də tanış olaq. Məsələn, modul x kiçikdir a şəklində olan bərabərsizliyi hansı üsulla həll edə bilərik? Az öncə göstərdiyimiz nümunəyə əsasən görmək olar ki, modul x kiçikdir a bərabərsizliyi mənfi a kiçikdir x kiçikdir a iki qat bərabərsizliyi ilə eyni güclüdür. Əgər a mənfi deyilsə, yəni a böyük bərabərdir 0 olarsa, bu zaman bərabərsizliyin həllər çoxluğu mənfi a, a intervalında olacaq. Əgər a kiçik 0 olarsa, bu zaman bərabərsizliyin həllərini tapmağa çalışaq. Bərabərsizliyə diqqət etsək görərik ki, a mənfi olduğundan bu bərabərsizliyin həlləri yalnız mənfi ədədlər ola bilər. Bərabərsizliyin sol tərəfində duran ifadə modul daxilində olduğundan, modulun xasiyyəsinə görə o mənfi ola bilməz. Deməli, bu bərabərsizliyin həllər çoxluğu boş çoxluqdur. Oxşar olaraq, modul x kiçik bərabərdir a bərabərsizliyi, mənfi a kiçik bərabər x kiçik bərabər a iki qat bərabərsizliyi ilə eyni güclüdür. Onda, a böyük bərabər 0 halında bərabərsizliyin həllər çoxluğu mənfi a, a parçasında olacaq. İndi isə modul x böyükdür a şəklində olan bərabərsizliyin həllini tapaq. Əgər a böyük bərabər 0 olduqda, bərabərsizliyin həllər çoxluğu hesablama başlanğıcından məsafəsi a-dan böyük olan bütün x nöqtələri çoxluğudur. Yəni, modul x böyükdür a bərabərsizliyi, x kiçikdir mənfi a bərabərsizliyi ilə x böyükdür a bərabərsizliyinin ödənildiyi nöqtələr çoxluğunun birləşməsindən ibarətdir. Bu zaman bərabərsizliyin həllər çoxluğu mənfi sonsuzluqdan mənfi a-ya qədər birləşmə a-dan müsbət sonsuzluğa olacaq. Əgər a mənfi, yəni a kiçik 0 olarsa, bu zaman bərabərsizliyin həllər çoxluğunu tapmağa çalışaq. Bildiyimiz kimi, modul x böyük bərabər 0 olduğundan, modul x böyükdür a və modul x böyük bərabər 0 bərabərsizliklərinin həllər kəsişməsi modul x böyük bərabərdir 0 bərabərsizliyinin həllər çoxluğu olacaq. Belə ki, modul x böyükdür a, a kiçikdir 0 olarsa həllər çoxluğu 0 müsbət sonsuzluq olacaq. Modul işarəsi daxilində dəyişəni olan sadə bərabərsizliklərə aid bir neçə misal həll edək. Misal 1. Modulda x çıxılsın 2, böyükdür 3 bərabərsizliyini həll edək. Modulda x çıxılsın 2, böyükdür 3 bərabərsizliyi
O zaman doğru olur ki, x çıxılsın 2 kiçikdir mənfi 3, yaxud x çıxılsın 2 böyükdür 3 bərabərsizliyi doğru olsun. Birinci bərabərsizlikdən x kiçikdir mənfi 1 alarıq. İkincidən isə x böyükdür 5 alarıq. Hər iki bərabərsizliklərin həllini ədəd oxunda qeyd etsək alarıq ki, verilən bərabərsizliyin həllər çoxluğu mənfi sonsuzluqdan mənfi 1-ə qədər birləşmə 5-dən müsbət sonsuzluğa qədərdir. İndi isə dəyişəni modul işarəsi daxilində olan sadə bərabərsizlik haqqında öyrəndiyimiz qaydaları tətbiq etməklə bir məsələ həll edək. Qablaşdırılmış hər bir məhsul üzərində kütləsinin standarta görə xətası müsbət mənfi işarə olunmuş ədədlərlə yazılır. Bəs həmin məhsulların çəkisini hansı intervalda dəyişdiyini necə təyin edə bilərik? Məsələ, 450 qramlıq düyü qutularının üzərində müsbət mənfi 14 qram xəta qeyd edilmişdir. Bu məlumata görə bir qutu düyünün həqiqi kütləsi hansı intervalda dəyişir? Həlli, verilənləri qeyd edək. İdeal çəki 450 qram, mütləq xəta müsbət mənfi 14-dür. Real çəkini x ilə işarə edək. Onda ideal çəki çıxılsın həqiqi çəki. Kiçik bərabərdir mütləq xəta olduğunu nəzərə alsaq alarıq ki, modulda x çıxılsın 450, kiçik bərabərdir 14. Bu münasibəti iki qat bərabərsizlik şəklində yazaq. Mənfi 14, kiçik bərabərdir x çıxılsın 450, kiçik bərabərdir 14. 436 kiçik bərabərdir x, kiçik bərabərdir 464. Beləliklə aldıq ki, qutudakı düyünün real çəkisi 436 və 464 qram arasındadır. Gündəlik həyatımızda dəyişənin modul işarəsi daxilində olan sadə bərabərsizliklərdən hesablama aparmaq üçün tez-tez istifadə olunur. Məsələn, tibbi ekspertiza mütəxəssisləri insan sümüklərinin ölçülərinə görə onun boyunu təxmin edə bilirlər. Bir gənc qızın boyunu femur sümüyünün uzunluğuna görə modulda H çıxılsın mötərzədə 2,47F üstə gəlinsin 54,1 kiçik bərabərdir 3,72 bərabərsizliyindən bir gənc oğlanın boyunu müəyyən etmək üçün isə radio sümüyünün uzunluğuna görə modulda H çıxılsın mötərzədə 3,32R üstə gəl 85,43 kiçik bərabərdir 4,57 bərabərsizliyindən istifadə etməklə təxmin etmək olar. Burada F femur sümüyünün, R isə radio sümüyünün uzunluğudur. Məsələ, femur sümüyünün uzunluğu 30,25 cm olan qadının boyu hansı intervalda ola bilər? Həlli, verilənləri qeyd edək. F bərabərdir 30,25 cm, H bərabərdir sual. Modulda H çıxılsın mötərzədə 2,47F üstə gəl 54,1, kiçik bərabərdir 3,72. Verilənləri dəyişəni modul işarəsi daxilində olan bu sadə bərabərsizlikdə nəzərə alsaq, alarıq ki, qadının boyu 125,1 və 132,8 cm intervalında dəyişir. Beləliklə, bugünkü dərsimizdə dəyişənin modul işarəsi daxilində olan sadə bərabərsizliklərin həlli qaydaları ilə tanış olduq. Bu qaydaların tətbiqi ilə bir neçə məsələ və misallar həll etdik. Bugünkü dərsimiz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.